Hakim işareti geldi. Rövlan Muradov kapıya zərbe! Gol! Qəbələ bu oyunda hesabı açır. Golun müəllifi Rövlan. Qaraqarayev irəli vurdu topu. Oğuz Qabana istiqamətində. Oğuz müdafiəçi ilə mübarizədə qalib ayrılır və gol hesabı aldı. Gol hesabı aldı. Qəhvə oynuyor Martin Linnes. Qasılay Norveçli futbolçu Martin Linnes. Ötürmə gəldi cərimə meydançasına. Diyan və hesab açılır. Galatasaray karşılaşmanın 19. dəqiqəsində komanda ilə meydanın özümüzə aid hissəsində ötürmə gəldi cərimə meydançasına. Ziyan başla zərbə Aqil Məmmədov yaxşı oynayır və Galatasaray cəmi bir dəqiqə sonra yenidən hesabda önə çıxır. Nə bir zamanlar o dönemdə Bakının küçələrində çox rast yemək olardı bu arada. Çox köbut səhv və Galatasaray 3-cü qolu vurur. Alınmadı Sabir Bugrin. Necafov daha bir ötürme cevabı meydan çastı. Zerbe ve gol! Teodor Mütəllimov. Mütəllimov geçti Cabir Əmirlini. Mütəllimovun ötürme cevabı meydan çastına Xaçayev. Geri götürme kuvvetli zerbe ve gol! Tehlikeli geldi. Grigoriev ötürme. Bak bu neydi? Bax bu nə idi? Belə bir gol buraxdıq. 93-cü. Ötürmə qapı qarşısına. Beyman Keşəvarzi. Səbail belə asan məğlubiyyətlə barışmaq istəmir. Səbail hücumdadır. Ötürmə. Gül Məmmədov da inanılmaz səhv. Hesab bərabərləşir. 1-1.